Mən deməli bizim evdə bizim həm Ağcabədinin Bayat kəndində evimiz var. Bəli. Ata baba yurdu oranda. 10 yaşında köçmüşük Ağdamda evimiz orada. Bu dəqiqədə mənim doğulduğum kətdə də həyətimizdə bu dəqiqədə işgə olunur. Heç vaxt o həyəti işgə buraxılmıyım. Heç vaxt. Və atamın da işgi sən adamdan zəhləsi yedərdi. İşgi məclisində oturmazdı. Və Ağdamdakı evimizdə də İşki bırakılmadı bizim heyete ve evimize. İşki bırakmadı. Toylarımızı küçede eledi ki kimisi geçsin işsin. Yani ben heyetime işe girebilmez. Bu derecede... Ve sonra Akil Abbas neydi? Ona göre de biz kardeşler de içmirdik. Biz kardeşler de... Neçe yaşına kadar? Demeli ilk defa 27 yaşım vardı. Mene aldadı şampan içmiştiler. Limonad adına içmiştiler. Sonra yavaş yavaş məhzim bədənim işkini götürmür. Çünki bədənim o qədər təmiz idi ki, mundarsılığı götürmür. Sonra gəldi, 88-də bu hadisələr başlayanda, sonra müharibə olanda, onda istin. Niyə? Göydən bomba tökülür, ayıb olanda qorxurdun. Amma sənin sözlərdən atlanıb, şey görəyə geçməyə görəyə. Necə oldu bədəniniz götürdü? Qorxular, həmin o şeylər də, yavaş yavaş da indi alışırdı da, bədən alışırdı. Sigareti de sen ilk defa 35 yaşında çekmiş.